Sərbəstlik və yumşaqlıq artdıqca yolxanların sayı artır. Bu fonda şadlıq saraylarının fəaliyyətə başlaması, toyuların təşkili problemli görünür. Biqaz xəbər verir ki, bu fikirləri Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov Nazirler Kabineti yanında operatif gerarcağın bugün keçirilən briefinginde deyip, her şey yolukmanın sayından ve sosyal məsuliyyətdən asılıdır. Belki de yolukmalar artmasaydı daha da geniş yumuşalmalara getmək olardı, o bildirip,